Heç bir normal və əxlaqı yerində olan adam belə bir açıqlamanı qınamaya bilməz. Yalnız mental sağlamlıq problemləri olan yaxud başqa maraqlara xidmət edən adam belə bir açıqlama ilə çıxış edə bilərdi. Öz axmaq və tərbiyəsiz açıqlamalarına görə Jirinovskinin üzünə ən çox tüpürən Rusiyalıları və ictimai-siyasi xadimləridir. Bunu BXÇP sədri, millət vəkili Qudrət Həsənquliyev deyib. İsfəndiyar Vahabzadə yenidən təyinat almayanda Bəxtiyar Vahabzadənin oğlu olduğu üçün ona iş verilməsinin zəruriliyi barədə açıqlama vermişdim. İndi o deyir ki, Azərbaycanlıları təhqir etdiyi üçün atam təyyarəyə minib Moskvaya uçar, Jirinovskini döyərdi. Adamdan soruşarlar ki, atan kimi davranmağa sənə kim mani oldu? Əminliklə deyirəm ki, bu sözlərinə görə Bəxtiyar Vahabzadə onu ciddi şəkildə qınıyıb tənbih edərdi. Onun o fikirləri ilə razı deyiləm ki, güya deputatlar Jirinovskiyə tutarlı cavab verməyib. Yalnız mənim cavabımı oxusaydı, o cür danışmazdı. Mən istəmirəm ki, o da Azərbaycanın Jirinovskisi olsun. Rusiyadan fərqli olaraq, o Azərbaycanda heç vaxt vitse-spiker olmayacaq. O, öz qeyri-etik davranışlarını qəhrəmanlıq kimi qəbul edir. Bir tərbiyəsizə görə böyük bir xalqı təhqir etmək qəhrəmanlıq deyil. Hətta o xalqı təmsil edən dövlətin xalqımıza nə qədər pislik etdiyini düşünmüş olsam belə, mən onu özündə güc tapıb Rus xalqından üzr istəməyə çağırıram. Bu onu alçaltmaz. Həm özünü yüksəldər, həm də milli maraqlarımıza uyğun addım olar. Bəxtiyar Vahabzadənin oğlu olmasaydı, bəlkə də mən belə bir təkliflə çıxış etməzdim deyə Qudrət Həsənquliyev bildirir.